abunə ol. 2020-ci ilin dövlət büdcəsində səhiyyə xərcləri üçün 1369 milyon manat vəsait ayrılıb. Oxu az xəbər verir ki, bu barədə Azərbaycan Respublikasının 2020-ci ilin dövlət və icmal büdcələri üzrə sənəd layihəsində qeyd olunub. 2020-ci il üçün səhiyyə sahəsinə ayrılan vəsait 2019-cu illə müqayisədə 326,5 milyon manat və ya 31,3% artıqdır. 2020-ci il dövlət və icmal büdcələri üzrə sənəd layihəsinə əsasən gələn ilin səhiyyə xərclərinin dövlət büdcəsi xərclərinin tərkibindəki xüsusi çəkisi 5,1% təşkil edəcək. Bu isə cari illə müqayisədə 1% çoxdur.